Ağdamın Sarıcalı kəndi ərazisindəki kütləvi məzarlıqda aşkarlanan 1-ci Qarabağ müharibəsində itkin düşmüş hesab olunan Məhərrəm Əzizovun meydinin qalıqları Bərdəyə gətirilərək ailəsinə təhvil verilib. 23 iyunda gəldi evə. Oradan da dəvə maşından bunlar çıxdı, getdilər şeyə, Ağdama. Saat 6 idi, bir yoldaş var, o gəldi. Gəldi, dedi ki, Məhəhanı. Dedim, nə Məhəhi? Dedi ki, biz uşaq bahisəsinin yanında maşını onları saxlanmışdı. Biz də gəldik, saxladı. Deyir, Məhəhinlə danışdım, dedim, mən hara gedirsiniz? Bu dediyin deyirəm də. Əvin qoydu yerə, bu düşmədə, indi daim oğlu zat, hamısı bir yerdə, deyirəm, nəsə. Deyir, bu vaxtı bir qıraqdı, topdu, gəldi, düşdü, bizdən biraz xeylaq qırağa. Həsrətlə gözləyirdik ki, biz xəbər çıxsın da baba. Gedəcəyik, ziyarət edəcəyik qəbirin. İki qızı var, iki oğlu. Çətindir, yəni onu demək, yəni onu nətə demək, Allah heç kimə göstərməsin, onu yaşayan bilər. Tapılmağı da ki, yəni bizim üçün həmi bir nətə deyim. Acı xəbər olsa da, amma yaxşı mənada həm də bir sevinirik ki, şükür Allaha ki, yəni gözümüz yığıldı. 31 ildir, yəni bizim ağlımıza gəlməyən, nətə deyim, bir şey yox idi, yəni deyirdi, fikirləşirdik ki, bu. Hər gün bir şey fikirləşirdik, yəni o il, o gün olmasın ki, 31 ilin, 30 ilin ərzində biz onu fikirləşməyik. Vida mərasimi başa çatandan sonra şəhid Məhərrəm Əzizov Ağdamın Quzanlı qəsəbə qəbristanlığında dəfn olunub.